Azərbaycan tanınmış psixiatri, uzun illə Sumqayı Psixiatriya Xəstəxanasının baş həkimi kimi çalışmış Mal Tağıyev ağır işgüz verib. Psixiatrinin həkim qızı, Hippokrat klinikasının rəhbəri Nigar Tağızayda bu gün vəfat edib. Allah rəhmət eləsin. 1981-ci il təvəllüdlü Nigar Tağızayda xərçəng xəstəliyindən əziyyət çəkirmiş. Məhrumun 3 övladı var. Xatırladaq ki, o kəşfi ilə dünyanın diqqət mərkəzinə gələn 15 yaşlı Azərbaycanın Reyhan Camalovanın elmi rəhbəri, layihənin mentoru Leyla Tağızadənin bacısıdır.